mi? Buraya yine Qubadlı rayon Çaytmaz kəndi. Zeynel Abdun Babacinin evi. Ermənilər girişi buradan ediblər. Ama bu ev yadıma gəlmir. Buranın girişi aldan idi. Bizim həyətin babirə. İki tane yan bayan ev var. Girib evlərin içində çəkəcəm. Bir xatirə qalsın deyə. Evin demək böyrünə keçmək mümkün deyil. Bu evin girişleri de, evin girişinde böyle bir manzara var. Demiyorlar, bu manzara bütün evlerin girişinde var. Yəqin başa düşen düştü. Böyle. Bu evin bu biri böyürü. Buradan böyle bir kristal qabdı. Bu belə böyrüdür. Bu evin arxasıdır. Ekskavator təkəri. Bu da evin arxası. Bir de bu evin içini çəkək. Bu da bu evin giriş qapısı. Burada da var. Vəziyyət belədir. Erməni kimi yaşayıblar, erməni kimi. Şərəfsizlər. Donuzlar. Neyse. Buradan da çıxdıq. Orada da bir ev var. Gəlmişim, onu da çəkməyim. Buradan da bir giriş var. Burada heç xatırlamıram da. Görünürsə. Və belə. Aha, içəridə yarasa var. Yüzünü çekmek istiyorlar. Buradan çıkın. Bir de o biri evde yadıma düşmüşken. Bir tane kaşığı yürüyüş var idi. Deyirsən de şeyden kalmadı. Bizden kalma yürüyüş değil. Yok, haradaydı o. Ha, de burada. Bakın buna. Bizden kalma nenni deyirlər, nenni. Baxın. Görün necə yeylənir. Bir gram belə səsi çıxmır ha. Belə. Bu peçləri bunların. Evlərinin vəziyyəti. Oldu hələlik. Videonu saxlayıram.